Milli Elmlər Akademiyası Akademik Əli Quliyev adına Aşqarlar Kimyası İnstitutu ilə Rusiya Elmlər Akademiyası Aleksey Farovski adına Sibir bölməsinin İrkutsk Kimya İnstitutu arasında beynəlxalq birgə tədqiqatların genişləndirilməsi istiqamətində elmi əməkdaşlıq davam etdirilir. İrkutsk Kimya İnstitutunun heterotsiklik birləşmələr laboratoriyasında sintez olunmuş 8 maddə Aşqarlar Kimyası İnstitutunun Aşqarların sintezi və təsir mexanizminin nəzəri əsasları laboratoriyasında tədqiq edilib, sürtkü materiallarının xassələri ətraflı araşdırılıb. Əldə olunan mühüm elmi nəticələr əsasında 2 məqalə Rusiyaya gələrək nüfuzlu elmi jurnallarda çapa təqdim olunub. Növbəti mərhələ üçün yeni maddələr göndərilib, həmçinin müxtəlif fermentlər üzrə patoloji proseslərə qarşı tədqiqatlar aparılmaqdadır. Araşdırmalar haqqında İnstitutun laboratoriya rəhbəri, kimya elmləri doktoru Dasent Əfsun Sucayev məlumat verib. Bu əməkdaşlıq bizim üçün ayrıca xüsusi əhəmiyyət kəsb edir. Ona görə ki, İrkutsk Kimya İnstitutu birgə tədqiqatlar aparılması təklifini veriblər. İnstitutlar arasında 5 il müddətinə elmi-texniki əməkdaşlıq memorandumu imzalanmış, birgə fəaliyyət planı hazırlanmışdır. Artıq indiyə qədər qarşı tərəfdən göndərilmiş 8 yeni maddənin müvafiq hasillərinin öyrənilməsi prosesi başa çatdırılmış və bir sıra mühüm nəticələr əldə edilmişdir. Belə ki, laboratoriya analizləri zamanı bu maddələrin yanacaqlara qarşı yüksək antioksidant olduğu və ikinci inhibitorlaşma təsirlərinə malik olduğu təsdiqlənmişdir. Eyni zamanda o maddələr içərisində dərman potensialına malik olan 6 maddənin digər xarici həmkarlarımızla birlikdə müxtəlif enzim və izoenzimlər üzrə inhibitorlar təsirləri araşdırılmış, ayrı-ayrı funksional qrup saxlayan nümayəndələrinin canlı orqanizmdə müxtəlif patoloji proseslərə qarşı, xüsusən Alzheimer və şəkərli diabetə qarşı böyük aktivliyə malik olduğu təsdiqlənmişdir. Növbəti mərhələ üçün 14 yeni maddə göndərilmiş. Onların müxtəlif fermentlər üzrə patoloji proseslərə qarşı antioksidant, antikanser, izoenzim inhibitor fəallığı ilə bağlı molekulyar docking tədqiqatları aparılmaqdadır. Hazırda koronavirus pandemiyası ilə əlaqədar həm Rusiyada, həm də ölkəmizdə karantin rejimi tətbiq olunduğu üçün laboratoriya tədqiqatları dayandırılsa da, iki institut arasında yaradılan beynəlxalq tədqiqat qrupunun üzvləri onlayn rejimdə video müzakirələr təşkil edir, məsləhətləşmə aparırlar. Nigar Abbasova, Araz Vəlili, 2 Sahil TV.